Değerli Azerbaycanlılar, təcili bir məlumat bölüşməliyəm. Deməli, çox təcilidir, sos bir məlumatdır. Bugün Ukrayna hökuməti İlham Əliyevin sifarişi ilə qondarma yalanlan bir məhkəmə qurublar Maqsud Mahmudova qarşı. Bunu hər kəs gördü. Həmin məhkəmə, deməli, sabah sözsüz ki, bu İlham Əliyev tərəfindən qurulmuş bir məhkəmədir və məhkəmə sabah yekun qərar verəcək. Qərara əsasən Maqsud Mahmudov sabah Azərbaycana deportasiya olunmalıdır. Düşünün, koronavirus dünya sərhədlərinin bağlı bir vəziyyətdə İlham Əliyev yenə şərəfsizindən əl çəkmir. Maqsud Mahmudovu Azərbaycana gətirmək üçün öz ailəsinə məxsus təyyarələrdən birini göndərib Ukraynaya. Mən buradan bütün Ukraynada yaşayan azərbaycanlılar kimliyindən asılı olmayaraq hər bir kəs sabah məhkəmə önünün qarşısında toplanmalıdır. Biz bir dəfə Elvin İsayev itirmişik. İkinci dəfə biz Elvin İsayevi itirə bilmərik. Maqsud Mahmudov bilirsiniz ki, Azərbaycan hakimiyyətinin qara qutusudur. Azərbaycan hakimiyyətinin İlham Əliyevin bütün zirzibillərini yaxşı bilir. Bunun qorxusundan İlham Əliyev onu Azərbaycana gətirmək üçün hər bir şey eləyibdir. Şərəfsizliyə əl atdı. Ukraynada saxta qondarma məhkəmə qurdu. İndi də həmin məhkəmənin qərarına əsasən sabah Maqsud Azərbaycana təhvil verəcəklər. Yenə də səslənən Ukraynada yaşayan azərbaycanlılar, hər bir kəs sabah məhkəmə önünün qarşısında toplanmalıdır. Hər birimiz, hər bir azərbaycanlının borcudur ki, sabah Maqsudu qoymamalıdır, ona sahib çıxmalıdır. Hər bir kəs dərhal buna etiraz eləməlidir.